وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء وسيد المرسلين، أما بعد. Rabbi şrahli sadri və yessirli əmri və hlul uqdətə min lisani yefqahu qavli. Demək, qardaşlar, keçən dərs qalmışdıq. Ən son Peyğəmbər sallallahu aleyhi sələm hədsində ki, Peyğəmbər sallallahu aleyhi sələm buyurur ki, mən qiyamətə yaxın bir vaxta göndərildim. Hətta yu'bədəllahu vəhdəhu la şərikələ, yəni mənim göndərilməyimin məqsədi Allah subhanət alaya insanları tək ibadətə çağırmaq, ona şərik qoşmamağa çağırmaq və cüələ rizqi təhdə lilli rumhi və Allah subhanətə alə mənim ruzimi mənim qılıncımın altında etdi və cüələ zillətə və səqara alə mən xalifə əmri və zillət və alçaqlıq mənim əmrimə qarşı gələnlər üçün edildi və mən təşəbbəhə bi qovmin fəhumə minhum və kim bir qövmə deyir oxşamağa çalışarsa deyir özün o qövmə oxşatarsa artıq o onlardandır. Demək, hədistə bir neçə məsələ toxunduq. Birincisi, dünən toxunmadığımız məsələlərdən biri də Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mən qiyamətə yaxın göndərildim. Qiyamətə yaxın göndərildim deyəndə Peyğəmbər sallallahu aleyhi ve sellemin göndərilməsindən ta indiyə qədər neçə il keçib? 1400 və ya 1500 il keçib. Amma elə də görürsünüz ki, qiyamət qorxmuyor. Və yaxud Allah subhanətə alə Quran-ı Kərimdə deyir ki, qiyamət yaxlaşdı. Amma hələ də qiyamət qopmuyor. Bu nə anlama gəlir? Bunun mənası odur ki, ümumiyyətlə, əgər dünyanın insanlar yaşına fikir versələr, ta dünya yaradılandan bəri, ta indiyə qədər dünyanın, məsələn, alimlər hesablayıblar, neçə milyard illərinin yaşı var. Dünya çox qoca dünyadır. Və o yaşın içərisində götürəndə, yəni ki, dünya ilə bir yaşın çoxsun yaşayıb, çox bir az hissəsi qalıb qiyamətə. Və o az hissəsi də Peyğəmbər sallallahu aleyhi ve sellem buyurduğu kimi artıq çox yaxındır. Yəni çoxsu gedib, həddən artıq çox azı qalıb və başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem barmağını işarə edir ki, mənə qiyamətin arasında elə bir ki, əlinə işarə edir ki, deyib, belə bir yəni, vaxt qalıb. Yəni həddən artıq çox azı qalıb. Və qiyamətin əsas əlamətləridir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, böyük əlamətlər bir ipə düzülmüş mirvari dənələri kimidir. O kəsiləndə hamısı onun dalıca bir-birinin arxasıca gələcək. Sonra ikinci hədisdə dünən əsas məsələ var idi, toxunmuşduq. Dedi ki, bəzi ixvanlar və xavaricilər bu hədisi dəlil gətirərək deyirlər ki, müsəlmanın ruhusu ancaq nə iləndir? Ancaq qılıncla öldürməklə, kəsməklə, doğramaqla və dedi ki, bu hədisin mənası o deyil, bu hədisin mənası əgər o yerdə müsəlmandan qılınc tələb olunursa, müsəlman o yerdə vuruşmalıdır, susmaq tələb olunursa susmalıdır, dəvət tələb olunursa dəvət etməlidir, əxlaq tələb olunursa, yəni əxlaqla göstərməlidir və müsəlmanın ruhusu onun yaşadığı mühitə görə, dövrə görə, müsəlmanların durumuna görə dəyişir. Bəzən Allah subhanətlə onun rüzisinin qılıncının altında eləyir, bəzən Allah subhanətlə onun rüzisinin onun dəvətinin altında eləyir və bəzən onun susmağının altında və bəzən də onun səbrinin altında. Yaxşı, keçək tez edərsə, şeyx gətirir ki, Ənəl məsiyə səbəbun li həvanil abdə alə rabbihi və suqutu min aynihi. Və deyir, günahlar, yərhamukalla, günahlar bir səbəb olur ki, insan öz Rəbbinin yanında alçalır. Öz Rəbbinin gözündən düşür. Və qali Həsənl Basri, Həsənl Basri necə ki buyurur, Hənu aleyhi fə asavuhu. Onlar Allahın yanında alçaldılar və bu alçalmaları səbəb oldu ki, onlar deyir, Rəbblərinə asi oldular. Və ləv uzzu aleyhi lə asaməhum. Əgər onlar Allah subhanətələ yanında əziz olsaydılar, izzətdə olsaydılar, hörmətdə olsaydılar, Allah subhanətələ onları günahlara müvəffəq eləməzdi. Və idə hənəl abdu aləllahi ləm yükrimhu əhəd. Və bir qul öz Rəbbinə ilə bir asi olarsa, Rəbbi yanda alçalarsa, onu heç kimsə ucalta bilməz.
Və Allah Subhanahu Qurani Kərimdə buyurur ki: "Və mə yuhinillahu fəmə ləhu min mukrim." Həc surəsi 18-ci ayəsində Allah Subhanahu Taala kimi alçaldarsa və o insanı heç vaxt heç vaxt ucaldan tapılmaz. Yaxşı. Sual çıxır ki, məsələn, nə qədər Allah Subhanahu Taala'dan uzaq olan insanlar var, hətta götürək kafirlər var. Bu gün görürsən ki, onlara həddən artıq insanlar hörmətlə yanaşır. Orada oturma, burada otur, düşəndə məsələn yer verirlər. Yaxşı, o ayə ilə, yəni insanların bu müamiləsi ilə Allah Subhanahu Taala bu ayəsini necə bir araya gətirmiyorlar? Kim deyə? Əndinə. Yox. Yox. Qiyamətdə heç o. Fahir məsə sünnidir də həmçə hə? Ayəsə sünnidir. Yəni ki, həqiqətən heç vaxt insanlar onlara üzdə məsələn, orada oturma, burada otur. Yəni, çox hörmət eləsə, amma o insanların qəlbində heç vaxt yeri yoxdur. Ya ondan qorxurlar, hörmət eləyirlər, ya işləri görsən, ondan keçir, ona görə o insana hörmət eləyirlər. Amma həqiqi səmimiyyət heç vaxt və heç vaxt ola bilməz. Həmin insan görsən ki, vəzifədən çıxandan sonra heç ona hörmət eləyən elə insanlar, məsələn, görsən ki, heç bəziləri heç salam vermirlər. Və ya isti müamilədə olan insanlar, həmin insanla görsən ki, müamilələri soyuyur. Bu da ona dəlildir ki, ya görsən insan varlı olur, hörmət eləyir, hamısı ağa deyir, seyid deyir. Amma insan kasıblayandan sonra görürsən ki, yəni o adamı adam yerinə qoymurlar. Yəni necə deyərlər, bir atasözü var, donuza baba deyərəm, nəyin xatirinə? İşimin xatirinə. Yəni bu adamların o insanı ucaltmasının misalı, yəni buna bənziyir. Yəni ayədə heç bir ziddiyyət yoxdur. Sonra şeyx gətirir ki, وَمِنْهَا أَنَّ الْعَبْدَ لَا يَزَالُ يَرْتَكِبُ الذَّنْبَ حَتَّى يَحُونَ عَلَيْهِ وَيَصْغَرُ فِي قَلْبِهِ. Və deyir, günahların acı aqibətindəndir ki, insana vurduğu zərbədəndir ki, insan günahlara davamiyyət edəndə artıq o günah insanın gözündə, insanın qəlbində biçilməyə başlayır. وَذَلِكَ عَلَامَةُ الْحَلَاكِ. Və şeyx gətirir ki, bu da insanın həlakə aparan bir yoldur. Həlakin də işarəsidir, əlamətidir. فَإِنَّ الذَّنْبَ كَمْ كُلَّ مَا صَغْرَ فِي عَيْنِ الْعَبْدِ عَظْمَ إِنْدَ اللّٰهِ. Və günah qulun gözündə kiçildikcə Allah Subhanahu Taala'nın gözündə, Allah Subhanahu Taala'nın yanında böyüyür. Və qad zəkər Al-Buxari Ani İbn-i Məsud radiyallahu anhu, necə ki İmam Buxari İbn-i Məsud radiyallahu anhu hədis rəvayət eləyəndə deyir ki, müminin misalı bir günah işlədikdə elə bil ki, dağın altından keçir və günahları da elə bir dağın üzərində olan bir qaya parçalarıdır və hər zaman qorxur ki, o günahlar ona üstünə düşəcək. Yəni, insan qorxur ki, o günahlara görə hər an ona bəla gələ bilər. Amma deyir, kafirin misalı deyir, Allahdan qorxmayan insan misalı və insan onun misalı ona bənziyir ki, o insan elə bir o dağın altından keçəndə o dağı deyirəm, əstəğfurullah, elə bir həmin kafirin burnundan milçək qonub və o boyda böyük günahları kafir öz aləmdə milçəyə bənzədir. Gəlir, qonur, yəni o günahları eləyir və kafir əlinlə o milçəyi belə yelləyib atır o tərəfə. Yəni fikir vermir. Günahları, böyük günahları kiçildir öz gözündə. Və sonra şeyx gətirir ki, həmçini günahların bəzən deyir, acı aqibəti insanın özündən başqa ətrafındakılara da təsir eləyir və hətta nəinki başqa insanlara, hətta bəzi heyvanlara da belə öz təsirini göstərə bilir. Necə ki, Əbu Hüreyrədə radiyallahu anhudan rəvayət olunur ki, yer üzərində zülm çoxalanda bəzi həşəratlar deyə öz yuvalarında deyə məhv olurlar. Və qalə Mücahid, innəl bəhəymə tələnin usatı İbn Ədəm izə iştəddə sənə Mücahid deyir ki, il quraqlıq keçəndə o yerdə yaşayan heyvanlar insanlara lənət oxuyur. Aydın qardaşlar. Yəni, əgər orada mühit məsələn, yağış varsa, normal yağış yağırsa, oranın elə bir ki, bəlası nədir? Quraqlıqdır. Və elə yer var ki, Allah subhanətə oranı selinlə, məsələn, bəla göndərə bilər. Elə yer var ki, quraqlıqla bəla göndərə bilər. Yəni, burada əsas məna Allah subhanətə göndərdiyi bəladır. Elə yer var ki, Allah subhanətə yəni, küləklə, yəni cürə-bəcür, ya zəlzələlə bəla göndərə bilər. Yəni, tək su nəzərdə tutmasın. Bəzi insanlar onda deyir ki, onda məsələn, Avropada elə dövlətlər var ki, o qədər yağış yağır ki, onda onlar
məyər Allah subhanətə yaxın insanlardır? Yox, o deyil. Yəni, elə yer var ki, Allah subhanətə yağış nə əzab verir? Onların, məsələn, istiyə, quralığa ehtiyacı var. Onu Allah subhanətə məhrum edir orada. Orada da heyvanlar yağış çox yağanda bəddua edirlər. Aydın deyil. Sonra İnnəl bəhəymə heyvanlar lənət oxuyur və yəqulu və deyirlər ki, yəni bu Adəm övladlarının günahlarına görə biz də deyir, elə bir ki, yağışdan deyir, məhrum qaldı. Sonra həmçinin günahların acı aqibətindəndir ki, günahlar insana zəlillik gətirir və hər bir müsəlman bilməlidir ki, izzət və ucalıq və ancaq Allah subhanətlə itaat etməkdədir. Bunun başqa bir yolu yoxdur. Və qalə tealə, Allah subhanətlə Quran-ı kərimdə buyurur, Mən kənə yuridin izzətə fəlilləhil izzətü cəmiyyə Kim əgər izzət istəyirsə, ucalıq istəyirsə, bilsin ki, bütün ucalıq və izzət Allaha məxsusdur və ya Allahdan keçən yoldan əldə eləmək olar ancaq. Fəliyyətlübühə bitaatilləh əzzə və cəllə və insan bunu Allah subhanətlə itaətlə qazanmağa çalışmalıdır. Və innəhu lə yəcidu illə fitaatihi və kənə min duahi bəğdəs sələf Necə sələflər həmişə dua edərdilər Allahümme aizini bitaatikə və lə tuzillini bimasiyyəti və dua edərdilər ki, Ya Rabbi bizi öz itaətinlə izzətləndir və bizi günahlara düşməklə zəlilliyə düçar etmə. Və həmçinin Ramazanda tutan ən məşhur qunut dualarından biri də Allahümme afini fi mənafi o duanın sonunda gəlir ki və lə yəzillu mən valid yəni Allah subhanətə Allah Mövla seçdiyi kimsələri, yaxın seçdiyi kimsələri Allah subhanətlə nə eləməz? Zəlil etməz. Və lə yəizzü mən adəyit və Allah subhanətlə elə ki, düşmən seçdiyi kimsələrə də nə eləməz? İzzət verməz. Və sonra şeyx gətirir ki, Ənəl məasə tufsidil aql fə innəlil aqli nuran günahlar deyir, insan deyir, ağlını doğru düzgün düşünməyə qoymur və bəzən insan hətta özün ağlı iddia etsə də bəzən görürsən ki o insanın elədiyi hərəkət dəli insanın hərəkətidir. İnsanın ağlını nurun öldürür və idə tufiyə nuru hüdafə və naqs və insan da ağlının o nuru bəsirəti öləndə artıq ağl zəifləyir və naqisləşir və qalə bəğdü sələf və ona görə də sələflər deyir ki mə asallaha əhədun hətta yəqib ağlıhu Allah subhanətlə elə bir asi olan kimsə yoxdur ki, onun ağlı yerində olsun. Və hədə zahir, və bu da deyil zahirdir, niyə görə? Fə innəhu ləv hadarahu ağlıhu ləhəcəzəhu anil məsiyyə. Əgər onun ağlı yerində olsaydı, onu günah işləməyə qoymazdı. Və huvə fi qabdət Rabbi Teala. Düşün ki, o insan Allah subhanətlənin elə bir ki, əmrinin altındadır. Və təhdə qahrihi qəhrinin altındadır və Allah subhanətə onu görür və mələklər də deyənib ona baxır və Quran-ı Kərim ona vaz eləyir, çəkindirir və imanı, insan içərisində olan vicdanı, insani hissləri onu o günahdan çəkindirir və insan gözünün qabağında qat-qat gündə insanlar ölürlər və ölüm gözünün qabağında bunu da bilir və bilir ki, ondan sonra o insanı cəhənnəm gözləyir onu da bilir Və bununla əlavə o insan deyir, günah işləyir. Və hətta bəzi insanlar onu da dərk edir ki, onun elə bir ki, işlədiyi günah, elə bir ki, o şey ki, insan günah işləməklə onu itirir, yəni o itirdiyi şey, iman ləzzəti deyək və başqa-başqa şeylər, onun üçün dünya və dünyanın içindəki bütün ləzzətlərinə xeyirlidir. Bəzi insanlar bunu da bilə-bilə, görürsən ki, yenə günah işləyir. Aydın da, yəni günahkar insanları deyirlər, niyə günah edirsiniz? Deyirlər ki, Günah eləyəndə də içimiz açılır. Ya musiqi qulaqsan da içimiz açılır. Ya o şəkillərə deyə baxanda da içimiz açılır. O deyir ki, amma içiniz açılır, amma sizə deyir, çox qaplar bağlanır deyir. Bir tərəfdən açılırsa deyir, bir tərəfdən bağlanır. Hətta yəni insan bunu dərk eləyə, görürsən ki, günahlara düşür və belə bir insana da şək yox ki, ağlında naqsliyi var. Və minhə ənə zunub izə təkəsirə tubi alə qalbi sahibihə və kənə minəl qafirin və günahlar çoxaldıqca insanın qəlbinə möhür vurulub. Yaxşı, bir dənə sual. Möhür vurulmuş qəlb yaxşıdır, yoxsa ki, heç bir yaxşı deyil.
Roski, yəni iki pistdən hansı yüngüldür? Belə deyim. Möhür vurulmuş qəlb daha yüngüldür, yoxsa daş olan qəlb? Daş olan qəlb. Hə? Möhür vurulmuş. Eyni deyil də. Eyni olsaydı soruşmaz. Vəli və qəlblərin forması var. Məsələ, əgər Allah subhanətə Allah, görürsən, daş olan qəlbləri Allah subhanətə yumuşalır, Allah subhanətə hidayət verir. Düzdür. Yəni, şək yox ki, məsələn, bəzilər deyir ki, əgər Allah subhanətə Allah daşlaşmış qəlbləri yumuşaldan Allah, şək yox ki, yəni, insan nə qədər də günaha batırsa batsın, Allah subhanətə Allah daşı yumuşaldan Allah subhanətə Allah onu da əvvəlki vəziyyətinə qaytara bilər. Düzdür. Amma Allah subhanətə istəsə hər şey eləyər. Amma biz bilirik ki, dinimiz nəyin üzərində qurulub? Səbəblərdən tutmağa. Daş qəlbə səbəblərdən tutmaq asandır. Amma möhürlü qəlbə səbəblərdən tutmaq həddən artıq çətindir. İnsan ilk cəhalət vaxtı qəlbi daş olur. Sonra Allah subhanətə Allah insana hidayət verir. Həmin daş getdikcə yumuşalır. Sonra insan günahları çoxaldır. Elə bil ki, o qəlbə ləkələr düşür. Sonra getdikcə o böyüyür, böyük bir yaraya əmələ gəlir. Sonra getdikcə o qəlbə elə bir qıfıl və ya xətim və ya möhür vurulur. Sonra onun da üzərindən, yəni qəlblərin getdikcə, yəni pisalır. Onun da üzərindən getdikcə artıq bir dənə pərdə örtülür. Komple onu bağlayır. Və deyir, belə bir qəlb əgər belə bir qəlb əgər hidayətdən sonra olubsa onun elə bir şey qayıtmağa həddən artıq çətindir. Aydındır. Hidayətdən sonra o insan əgər belə bir vəziyyətə düşürsə onu qayıtmağa həddən artıq çətindir. Səbəblərdən tutmağa çətindir. Ona görə də hətta yəni deyir Allah subhanətə Allah iman gətirdikdən sonra küfr edən insana Allah subhanətə Allah tezlə necə hidayət verə bilər? Yəni, biraz çətindir. Allah üçün çətin deyil, insan üçün çətindir. Ona görə insan gücü çatan qədər, yəni hidayət nemətinin qədrini bilməlidir. Aydındır, qardaşlar. Qazanma nədir? Çətindir, itirmək asandır. Məsələn, insan neçə illərdə yığdığı imanı bir gün içində nə edə bilər? Hətta bəzən bir saatin içində itirə bilər. Ona görə də alimlər deyir ki, bir anlıq qəzəb, bir anlıq şəhvət, bir anlıq qəflət insanın həyatını qaraldan fitnənin başlanğıcı ola bilər. Ona görə insan belə məsələlərə fikir verməlidir və qalan da qalsın gələn dərsimizə. Sallallahu əleyhi və səlləm əla nəbiyyinə Muhammad və alə alihi.